Dostlar, bütün İngiliscə sözlərin toplandığı lüğət. Baxın, qalınlığı da bu qədər. Belə bir kitab görmüsünüz. Bütün İngiliscə sözlərin toplandığı Oxford lüğəti. İndi biz bu kitabı yavaş-yavaş tərcümə edəcəyik. Təbii ki, səhifə buraları yox, səhifə deməli 4-dən etibarən tərcümə edəcəyik. Görürsünüz, səhifə 4. Bütün İngiliscə sözlər hamısı burada var. Burada olmayan söz yoxdur. Bütün İngiliscə söz. Bu kitabı bildiniz, elə ki, İngilis dilinin bütün sözlərini bildiniz. Deməli belə. Başlayaq, buradan başlayaq da. Abrasive. Bunu hər dərs silsilə video olacaq. Hər dərs davamlı şəkildə belə videonu çəkib sizlə paylaşacağım. Burada deməli abrasive. Abrasive nədir? Deməli aşındırıcı. Sifət kimi. Aşındırıcı. Yəni an abrasive substance. Bu İngiliscə lüğətin belə bir xüsusiyyəti var Oxford lüğətinin. Sözü verir və izahlı formada verir. İngilis lüğətidir. Yəni siz İngilis-Azərbaycan lüğəti alırsınız və yaxud İngilis-Türk lüğəti, Rus lüğəti. Bir dildən başqa dilə tərcümə lüğəti almayın. Bax, məsələn, burada İngiliscə verir, sonra İngiliscə izahını verir. Bax, bu yaxşı lüğətdir. Həm söz ehtiyatınızı artırır, həm sözün hansı məna verdiyini geniş şəkildə sizə izah edir. An abrasive substance is rough. Deməli, aşındırıcı maddə deyil, elə bir maddədir ki, o deməli nahamardır, nahamar. And can be used to clean a surface və səthi təmizləmək üçün istifadə olunur. Or to make it smooth. Ya da onu hamarlamaq üçün istifadə olunur. Abrasive kitchen cleaners. Aşındırıcı mətbəx təmizləyiciləri. Sonra ikinci bir mənası var. Of a person or their manner. Bir insan və yaxud onun davranışı. Bununla bağlıdır. Rude and unkind. Kobud və qeyri-mehriban. Acting in a way, elə şəkildə davranır ki, that may hurt other people's feelings. Başqa insanların hisslərinə toxuna bilər. Belə adamlar abrasive adamlardır. Onların abrasive davranışları var. Yəni kobudluq. Yəni kobud. Bir də var abrasively. Abrasively isə kobud şəkildə deməkdir. Bu el-vay şəkil onu zərfə çevirir. Abrasively. Bir də abrasiveness. Abrasiveness bu isimdir. Yəni aşındırıcılıq və ikinci mənası da kobudluq. Və isim kimi də işlənir. Bu a substance isim kimi isə sürtünmə materialı deməkdir. İndi burada izahını verir, görək nə deyir, tərcümə eləyək. A substance used for cleaning surfaces or for making them smooth. Yəni deyir, bir maddədir ki, hansı ki, bundan istifadə edərək səthi təmizləyirlər və yaxud da ondan istifadə edərək həmin o səthi bir yeri döşəməli falan filan, nəyəsə bir yeri hamarlayırlar. Və növbəti sözümüz abreast. Abreast nə deməkdir? Next to somebody something. Yəni nəyəsə kiminsə yanında and facing the same way və eyni yola baxaraq, eyni mövqeyə baxaraq. Məsələn, bu abreast yan-yana deməkdir. Yəni bunu bir sözlə ifadə eləsək, abreast yan-yana. Cycling to abreast. Yan-yana iki nəfər velosiped sürən. Yəni velosiped sürmək. İki nəfər qoşa yan-yana. Of somebody something. A police car drew abreast of us and signaled us to stop. Polis maşını drew abreast, yəni yanımıza gəldi. Bax, drew abreast. Bunu qara ilə yazıblar ki, biz bilək ki, bu ifadədir. Bizim yanımıza gəldi və bizə siqnalladı ki, dayanaq. Bu sırf Oxford'un lüğətidir. Yəni Oxford Universitetinin çıxartdığı lüğətdir. Britaniyanın, İngiltərənin yəni. Keep abreast of something. Bu nə deməkdir? Xəbərdar olmaq. Məsələn, to make sure that əmin olmaq ki, that you know all the most
recent recent facts. Sən yəni recent sondur. Ən son məlumatları about a subject. Bir mövzu haqqında ən son məlumatları, faktları bilirsən. Bundan əmin olmaq. Məsələn, cümlə də verir ki, tam bizə aydın olsun. It's almost impossible to keep abreast of all the latest developments in computing. Bu neredeyse deyir, demək olar ki, qeyri-mümkündür. Nə? To keep abreast, xəbərdar olmaq. Xəbərdar olmaq. To keep abreast. Nədən? Bütün ən yeni məlumatlardan. Baxın, burada yazıb ki, keep abreast of something. Görürsün, ifadə budur. Düstur budur. Burada da cümlə içində bunu verir. Ki, görün bu cümlədə necə işlənir. Baxın, keep, görürsən, abreast of something, yəni nəsə. Nəsənin də burada bir nümunə verib. Demək, neredeyse deyir, imkansızdır xəbərdar olmaq. Nədən? Bütün ən son gelişmələrdən, yəni kompüter sayəsindəki gelişmələrdən xəbərdar olmaq neredeyse qeyri-mümkündür. Impossible. Bu qədər, gələn videoda davam edərik.